Salam dostlar, Microsoft Word 2010 proqramı ilə bağlı növbəti video dərsimiz Page Layout Lent başlığı adlanır. Bu Lent başlığının əmrlərinin funksiyası əsasən səhifə parametrləri ilə işləmək üçün nəzərdə tutulub. Elə buna görə də Lent başlığının Lent tabının adı Page Layout səhifə düzəni adlandırılır. Beləliklə, dərsimizə başlayaq. Yenə hazır sənəd üzərində Page Layout Lent başlığının əmrlərini nəzərdən keçirəcək. İlk Lent qrupumuz temalar, mövzular adlanır. Burada mətnlə bağlı mövzuların dəyişdirilməsi, onların rəng effektlərinin dəyişdirilməsi, shiftlərin və effektlərin dəyişdirilməsi üçün düymələr nəzərdə tutulub. Ancaq temalara nəzər salmaq üçün mətnimizdə biz rənglərdən istifadə etməliyik. Belə olan halda temanın nə işə yaradığını daha aşkar şəkildə görə bilərik. Beləliklə, başlıq hissəsinə fikir versək, temadan asılı olaraq burada görünüşün, rənglərin, şriftlərin dəyişdiyini də görə bilərik. Rənglər hissəsindən seçilmiş mövzu üçün müxtəlif rəng çalarlarını seçmək, şriftlər hissəsindən müxtəlif şriftləri seçmək, başqa-başqa şriftlərdən istifadə etmək, effekt hissəsindən isə müxtəlif effektlər seçilmiş mövzumuza, temamıza tətbiq etmək mümkündür. Növbəti hissəmiz isə Page Setup, səhifə quruluşu adlanır. Bu hissədə olan əmrlər əsasən faylın səhifələrinin nizamlanması üçün nəzərdə tutulub. İlk əmrimiz kənar boşluqların nizamlanması üçün istifadə edilə bilər. Belə ki, mətni daxil edərkən yuxarıdan, aşağıdan, sol və sağ tərəfdən uyğun olaraq nə qədər boşluğun buraxılacağını həm xətt keçilər vasitəsilə, həm də Page Setup hissəsinin əmrindən istifadə etməklə Margins əmri vasitəsilə həyata keçirmək olar. Təbii ki, düzgün üsul Margins əmrindən istifadə etməkdir. Yenə də xətt keçilərdən istifadə etməyin mümkünlüyünü də burada sizə göstərmək istəyirəm. Belə ki, biz xətt keçinin yuxarı çıxıntısından istifadə etməklə abzas məsafəsini dəyişdirə bilərik. Ctrl-Z əmri ilə geri qayıdaq. Aşağı çıxıntı isə iki hissədən ibarətdir. Əgər biz aşağıda olan düz bucaqlıdan tutaraq sağa doğru hərəkət etdirsək, abzas bütövlükdə sağa doğru gəlmiş olacaq və yenidən həmin düz bucaqlıdan tutaraq abzası geri qaytara bilərik. Üst tərəfdə olan üç bucaq işarəsindən tutsaq, gördüyünüz kimi birinci sətir yerində qalacaq, abzasın digər hissəsi isə sağa doğru sıxılmış olacaq. Bunları yenidən müqayisə edək. Birinci halda aşağıda olan düz bucaqlıdan tuturuq və sağa doğru çəkirik. Gördüyünüz kimi abzas bütövlükdə sağa doğru hərəkət etdi. Abzas boşluğu da öz yerində qaldı. Yuxarıda olan üç bucaqdan tutub hərəkət etdirdikdə isə birinci sətir yerində qalır, abzasın digər hissəsi sağa doğru hərəkət edir. Bütövlükdə nizamlama aparmaq üçün isə mausu xətt keçinin ağ rəngli hissəsi ilə boz rəngli hissəsini sərhədinə gətiririk. Bu zaman mausun göstəricisi iki başda ox şəklini alır. Bundan sonra mausu sıxaraq sağa doğru sürüşdürürük. Nəticədə bütün mətin sağa doğru sürüşmüş olacaq. Ctrl-Z əmri ilə əvvəlki vəziyyətə qayıdaq. Eyni qayda ilə yuxarı sərhəddi və aşağı sərhəddi də nizamlaya bilərik. İndi isə Margins əmrini nəzər salaq. Gördüyünüz kimi düymənin aşağı açılan əmrləri vasitəsilə bizə təklif olunan standart formalardan hər hansı birini seçə bilərik. Məsələn, mən istəyirəm ki, sağdan, soldan, yuxarıdan və aşağıdan ölçülərim 2 cm olsun. Onda birinci seçimi icra etməliyəm. Və bundan sonra sağdan, soldan, yuxarıdan, aşağıdan 2 cm məsafə sənədə tətbiq ediləcək. Əgər burada verilən ölçülərdən heç biri bizi qane etmirsə, onda kənar boşluqları özümüz Page Setup pəncərəsi vasitəsilə də tənzimləyə bilərik. Ekranda da gördüyünüz kimi pəncərədən
Sağ, sol, yuxarı, aşağı hissələr üçün məsafələri tənzimlədikdən sonra OK düyməsini sıxa bilərsiniz. Növbəti düyməmiz orientasiyanın tənzimlənməsi üçün nəzərdə tutulub. Sənət vərəqlərinin eninə və yaxud dikinə səmtləşməsini bu düymə vasitəsilə həyata keçirə bilərik. Əvvəlcə miqyası biraz kiçildək və düyməni gözdən keçirək. Gördüyünüz kimi dikinə və eninə, başqa sözdə üfüqi və şaquli olmaqla iki səmtləşmə formamız mövcuddur. Çox vaxt birinciyə kitab, ikinciyə albom formatı deyilir. Hal-hazırda kitab formatı, portret formatı aktivdir. Əgər albom formatına keçsək, onda gördüyünüz kimi vərəqlər eninə nizamlanmış olacaq. Təbii ki, bu bütün sənədə aiddir. Yenə eyni düymədən istifadə etməklə sənədi əvvəlki vəziyyətinə qaytara bilərik. Word proqramında işləyən zaman müxtəlif tip vərəqlərdən A3, A4, B5, B4 və s. tip vərəqlərdən istifadə edə bilərik. Bunun üçün Page Setup Length qrupunda Size əmri nəzərdə tutulub. Gördüyünüz kimi burada müxtəlif tip vərəqlərin adları, eyni zamanda xüsusi ölçülü vərəqlər də göstərilib. Standart halda adətən həmişə A4 aktiv olur. Təbii ki, biz başqa vərəq tipləri də seçə bilərik. Hətta vərəqin ölçülərini özümüz də təyin edə bilərik. Növbəti əmrimiz Columns, sütunlar əmridir. Əgər mətni bir neçə sütunda yazmaq tələb olunursa, onda bu düymədən istifadə etməyimiz mümkündür. Düymənin üzərində mausun sol düyməsi ilə vurduqda aşağı açılan hissədə müxtəlif əmrlər göstərilir. Bu əmrlər vasitəsilə bir sütunda yazmaq, iki sütunda sənədimizi yazmaq, üç sütunda yazmaq, soldan dar, sağdan geniş sütun vasitəsilə mövzunu göstərmək və əksinə soldan geniş, sağdan dar sütun vasitəsilə yazıları yazmaq mümkündür. Əgər bu göstərilən vasitələrdən heç biri bizi qane etmirsə, yenə də nizamlamaları özümüz apara bilərik. Və Columns adlı açılan pəncərədən sütunların sayını daxil edirik. Əgər istəsək, sütunlar arasındakı xətti də aktivləşdirə bilərik. Bu, ayrı-ayrı hissələrin bir-birindən konkret ayrılmasına kömək edəcək. İki sütun arasındakı boşluğu da gördüyünüz hissədən, boşluq hissəsindən nizamlamaq olar. Məsələn, 0,5 cm boşluğun ölçüsünü yarada bilərik. Bundan sonra OK düyməsini sıxırıq və gördüyünüz kimi artıq bizim sənədimiz iki sütunda göstərilib və ortadan xətt var. Təbii ki, əvvəlki formaya qayıtmaq üçün Columns düyməsinin aşağı açılan əmrlərindən One seçilir. Növbəti əmrimiz Breaks, kəsilmələr əmridir. Bu əmr vasitəsilə faylımızı şərti olaraq hissələrə bölmək olar. Bəzən sənədin müəyyən hissəsinin, məsələn, əvvəlki səhifələrin dikinə, sonuncu səhifənin isə eninə olması tələb olunur. Bunu təmin edə bilmək üçün Breaks əmrindən istifadə edə bilərik. Konkret misal üzərində bunu göstərməyə çalışaq. Tutaq ki, bizim mövzumuzun sonunda böyük ölçülü bir şəkil var və biz bu şəklin başqa bir səhifədə eninə formada bir səhifə üzərində mövcud olmasını istəyirik. Bunun üçün Breaks düyməsinin aşağı açılan əmrlərindən Next Page seçirik. Növbəti səhifə əmrini. Beləliklə, şəklimiz növbəti səhifəyə keçir. Bundan sonra kursoru şəklin olduğu yerə yerləşdiririk. Orientasiya hissəsindən eninə səntləməni seçirik. Gördüyünüz kimi, biz əmri icra etdikdən sonra sənədin əvvəlki hissələri, əvvəlki vərəqlərinin hamısı dikinə, təkcə bizim kursoru qoyduğumuz hissə, yəni şəklin olduğu hissə isə eninə formada göstərilib. Yəni biz bu halda formal olaraq faylın sonuncu vərəqinin qaydalarını ayırmış olduq. Əvvəlki vərəqlər eyni bir qaydaya tabi olsa da sonuncu vərəq bu qaydalardan kənarda qala bilir. Line Numbers əmri sətirləri nömrələmək üçün nəzərdə tutulmuşdur. Bu düymənin aşağı açılan əmrləri vasitəsilə
sətirləri müxtəlif formalarda nömrələmək mümkündür. Və Page Setup lent qrupunun sonuncu əmri hecalamaq üçün nəzərdə tutulub. Bu əmr vasitəsilə yazı yazan zaman avtomatik sətirdən sətirə keçirməni təmin etmək olar. Təbii ki, Azərbaycan dilində yazılan mətnlərə bunu aid etmək mümkün deyil. Və Page Layout səhifə düzəni lent tabının növbəti lent qrupu Page Background səhifə arxa planı səhifə fonu adlanır. Burada yerləşən 3 düyməmiz vasitəsilə səhifə üzərində müxtəlif dəyişikliklər aparmaq olar. Watermark əmri arxa plan qeydi və yaxud su nişanı kimi tərcümə olunur. Bu əmrdən istifadə etməklə sənədin arxasına müxtəlif sözlərin yazılması, arxa plana müxtəlif şəkillərin əlavə edilməsi mümkündür. Əgər biz mətn əlavə etmək istəyiriksə, bu zaman tekst seçimini edirik. Language dil hissəsindən Azəri Latin seçək və tekst hissəsinə bizə təklif olunan şablonlardan hər hansı birini və yaxud da özümüz klaviaturadan hər hansı bir söz yaza bilərik. Məsələn, burada göstərilən sözlərdən birini seçək. Ölçünü avtomatik və yaxud özümüz seçə bilərik. Avtomatik olması daha məqsədə uyğundur. Çünki özü uyğun ölçünü nizamlayır. Kala hissəsindən fonda yazılacaq sözün rəngini seçirik. Normalda standart hal boz rəng olur. Ən sonda sözün diaqonal və yaxud horizontal şəkildə yazılacağını seçərək OK düyməsini sıxırıq. Bundan sonra gördüyünüz kimi bizim daxil etdiyimiz söz yazının arxa planına əlavə edilmiş olacaq. Növbəti düyməmiz Page Color səhifə rəngi düyməsidir. Bu düymə vasitəsilə səhifənin öz rəngini müxtəlif rənglərlə göstərmək olar. Gördüyünüz kimi, biz əgər səhifəni qara rəngləsək, avtomatik olaraq arxa plan yazısı və mətnin rəngi də dəyişmiş olur. İstədiyimiz hər hansı rəngi vərəqə əlavə edə bilərik. Və Page Borders səhifə sərhədləri əmri. Bu əmr vasitəsilə səhifəni müxtəlif formada, müxtəlif tipli xətlərlə əhatəyə almaq olar. Bundan sonra səhifə kənardan xətlərlə əhatə olunacaq. Təbii ki, xətləri müxtəlif formalarda, müxtəlif şəkillərdə, müxtəlif rənglərdə, müxtəlif qalınlıqda seçmək olar. Hətta art hissəsindən istifadə etməklə xətlərin əvəzinə müxtəlif fiqurlar, şəkillər də qoymaq mümkündür. Page layout hissəsinin daha sonrakı lent qrupu paraqraf adlanır. Burada bir şeyi qeyd etmək istəyirəm. Paraqraf lent qrupu həm home lent başlığında, həm page layout lent başlığında mövcuddur. Bunları bir-biri ilə qarışdırmayın. Home-dakı paraqraf hissəsinin əmrləri tamamilə başqa, page layout hissəsindəki paraqraf hissəsinin əmrləri isə tamamilə başqadır. Burada mətnin müəyyən hissəsi, seçilmiş hissəsi üçün müxtəlif tip nizamlamalar aparmaq üçün düymələrimiz yerləşir. Belə ki, left, right, sağdan və soldan mətni biz sıxa bilərik. Eyni zamanda bundan başqa abzasın özündən əvvəlki abzas və yaxud özündən sonraki abzasla məsafəsini də bu hissədən təyin etmək olar. Əmrlərin necə icra olunduğunu göstərmək üçün hər hansı bir abzas qeyd edək. Bundan sonra əvvəlcə left, right əmrlərinin mənalarına baxaq. Gördüyünüz kimi sol tərəfdən ölçü 0 cm, sağ tərəfdən də ölçü 0 cm göstərilib. Bu, standart formadır. Əgər biz soldan ölçünü artırsaq, məsələn 1 cm-ə qədər artırdıq, bu o deməkdir ki, soldan sağa doğru abzas 1 cm sürüşdü. Eyni zamanda right əmri vasitəsilə də eyni əməliyyatı yerinə yetirə bilərik. Yenə də sağ tərəfdən sola doğru 1 cm sürüşmə oldu. Yəni bu
Left soldan çıxıntı vermək, right isə sağdan çıxıntı verməkdir. Əgər göstəriciləri sıfıra qədər endirsək, o zaman abzas standart hala qayıdacaq həm sağ, həm də sol tərəfdən. Və burada fərqli bir əməliyyat da mümkündür. Left və right hissəsindəki göstəriciləri mənfi ədədlərlə də ifadə etmək mümkün olur. Bu zaman abzas xəttkeşin göstəricisindən kənara çıxır. Eyni qaydada bunu sağ tərəfə də tətbiq edə bilərik. Yenə qeyd etmək istəyirəm. Standart hal kimi 0 götürülür. After və before əmrləri. Seçilmiş abzasın özündən əvvəlki abzasla və özündən sonrakı abzasla məsafəsini buradan təyin edə bilərik. Yəni, artıra və yaxud azalda bilərik. Gördüyünüz kimi, abzas özündən əvvəlki və yaxud sonrakı abzasla məsafəsini dəyişmiş olur. Beləliklə, paraqraf qrupunun, sektorunun əmrlərinə də baxdıq. Və son qrupumuzun əmrləri daha çox obyektlərlə işləmək üçün nəzərdə tutulmuşdur. Bu əmrlərə sürətli şəkildə baxaq. Birinci, ilk əmrimiz pozisiya əmridir ki, bu obyektin vərəqdəki mövqeyini təyin etmək üçün nəzərdə tutulub. Əmrdən istifadə etmək üçün əvvəlcə hər hansı bir obyektimizi seçməliyik. Bundan sonra gördüyünüz kimi düymə aktivləşəcək. Miqyası vərəqi tam görə biləcəyimiz şəkildə nizamlayaq və pozisiya əmrinə nəzər salaq. Gördüyünüz kimi biz şəkili vərəqin müxtəlif hissələrində yerləşdirə bilərik. Və növbət əmrimiz wrap text mətni qırmaq, mətni sıxmaq əmridir. Bu əmr şəkil və mətn arasındakı əlaqəni təyin edir. Biz şəkil və mətn arasındakı qarşılıqlı münasibətini buradan təyin edə bilərik. Belə ki, düymənin aşağı açılan əmrləri vasitəsilə mətnin şəkli müxtəlif formalarda əhatə etməsini, şəklin sağında və yaxud solunda yazının olmamasını, yazının şəklin üzərindən yazılmasını, şəklin yazının üzərinə çıxmasını və s. təmin edə bilərik. Əgər biz bir neçə obyektlə işləyiriksə, bu zaman forward önə gətir və backward arxaya apar əmrlərindən də istifadə edə bilərik. Bu əmrlər haqqında PowerPoint proqramı ilə bağlı video dərsimizdə danışılacaq və Selection Pan seçim paneli əmri. Bu əmrdə obyektlərlə işləmək üçün nəzərdə tutulub. Belə ki, əgər bizdə çoxlu sayda obyektlər olarsa, panel bizim köməyimizə çatacaq. Yenə PowerPoint dərsi ilə bağlı video dərslərimizi bu haqda danışacaq. Əslində, PowerPoint proqramında əsas məsələ obyektlərlə işləmək olduğuna görə bu düymələri PowerPoint dərsinə saxlayırıq. Və son əmrlərimiz Aligon sıralamaq, qruplaşdırmaq, rotate, döndərmək əmrlərdir ki, bu əmrlərdən birincisi bir neçə şəkil üzərində işləyən zaman şəkilləri nizamlamaq üçün nəzərdə tutulub, yəni onların bir düz xətt üzərində yerləşməsini, səliqəli şəkildə görünməsini təmin edir. Bundan başqa obyektlərlə işləyən zaman İşimizin daha asan olmasını istəyiriksə, tor xətlərini aktivləşdirə bilərik. Gördüyünüz kimi, bundan sonra vərək üzərində tor xətləri peyda olacaq və belə olan halda şəkillərlə, obyektlərlə işləmək daha asan olur. Qruplaşdır əmri yenə bir neçə şəkillə işləyən zaman istifadə edilən əmrlərdən biridir. Döndər əmri isə şəklimizi, obyektimizi müxtəlif bucaqlar altında və yaxud simmetrik şəkildə döndərmək üçün nəzərdə tutulub. Beləliklə, Page Layout, səhifə düzəni, Lent tabının, Lent başlığının əmrləri, düymələri haqqında danışdıq. Növbəti video dərslərə qədər. Sağ olun.